2020 yıl sentyabrın 27'sinden saat 6 radalarında Ermenistan tecavüzkarları Tertar Füzuli ve başka rayonlardan Azerbaycan'ın Gəncə, Mincəçevir şəhərlərinin yaşayış məntəqələrini balistik raketlərlə klaser silahlarla fosforlu bombalarla ateşə tutmuşdur. Tertar şəhəri 2. Dünya müharibəsində dağıdılan Stalingrad şəhərinə bənzəyirdi. Ermənistan Azərbaycanı müharibəyə vadar etdi. Azərbaycan prezidenti İlham Əliyev İlham Əliyev sərəncamına görə 28 sentyabr saat 00 radələrindən başlamaqla müharibə elan edilmişdir. 28 sentyabrda İlham Əliyev sərəncamında qeyd olunur ki, qismən səfərbərlik olmayacaq. 44 günlük müharibədən sonra Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Xocavənd, Şuşa rayonları işğaldan azad olunmuşdur. 10 noyabr Atatürkün anın gününü qeydə alınaraq Qələbə gününün Şuşanın azad olunması 8 noyabrə salınmışdır. Hər il Qələbə günü təntənəli şəkildə keçiriləcək. Azərbaycan mərd oğullar yurdudur, dünyə görür ordu necə ordur. Qanı duran zalim milli qanıdır. Alçalan həm özü, həm bayrağıdır. Zəfər sevindirir xalqı doyunca, yürüyüş etmiş adalar doyunca, göydən hərin gəldiyini doyunca, düşmən qalsın qalan boş qaqağıdır. Avrı çəkdi, ufuna qoy saatına, ölüm gedir zəncilanı alaltına, uzaq vətən uzaq şöhrət tazına, miski götür bugün zəfər çağıdır. Üç qardaşın bir dağ kimi dayandı, haqqiyyəti, kəsiyyəti bayandı, haqsız dünyası içələndi, oyandı. Amma yenə dərdi səri yağıdır. Çox ölkələr çox özlü, çox bildilər, haqlı içən nə yazdıqsa sildilər, zor görəncə anladılar, bildilər. Cənnət məkən kimin Qarabağıdır, Qarabağ Azərbaycandır, zəfəri mübarək Azərbaycan. İgitlər can qoydu, torpaqı qorudu. Türkün ayaq izi dəyən torpağa, qarışsa şəhidin qanı vətəndir. Üçrəngli bayrağın kölgəsi dəyən, yurdun hər qarışı yanı vətəndir. Vətən nə alınar, nə də satılmaz, biz bizim olanı almışıq geri. Ordunun savaşa haqqın zəfəri, Qələbə mübarək yurdun əsgəri. Bitti 30 ilin həsrəti, gəmi, Qələbə ordunun zəfər xalqını. Biz bir yumruq kimi ayrılmaz olduq, bu haqq döyüşüdür şanlı ordunun. Qələbə mübarək Azərbaycan. Yüklər can qoydu, torbağı qoydu. Bu torpaqda şəhidlərin qanı var, bu torpaqda igidlərin andı var. Bayrağımız Şuşada dalğalanır, yollar bizi qələbəyə aparır. Bayrağımız Şuşada dalğalanır, yollar bizi qələbəyə aparır. Bu yol zəfər yoludur, bu yol zəfər yoludur, bu yol haqqın yoludur, bu yol haqqın yoludur.
yoludu. Bu yol vatan. Karadağ bizimdir, bizim de oldu.